salam, hoş gördük. Sizi tamaşaçıları Kəlbəcərdən salamlayıram. Təbii ehtiyatları, biomüxtəlifliyi, meşə ərazilərinin çoxluğu, həm də su ehtiyatları baxımından çox zəngin Kəlbəcərin bununla yanaşı bildiyimiz kimi relifdə sərtdir. Hazırda Lev çayı üzərindəki 4,4 MW gücündəki Kəlbəcər 1 kiçik su elektrik stansiyasının qarşısındayıq. Təbii ki, bura gəlməmişdən öncə Göl-Göl rayonunun Kəlbəcər rayonunu birləşdirən uzunluğu 81,6 km olan Toğanalı Kəlbəcər istisu avtomobil yolunda da olduq. Bildirək ki, yolun əsas hissəsində iki zolaqlı yoxuşlar da əlavə zolaq verilməklə tikinti işləri aparılır. Hazırda yol boyu torpaq yatağının həmçinin zəruri nöqtələrdə su ötürücü boruların tikintisi davam etdirilir. Hazırda isə yanında olduğum Kəlbəcər 1 kiçik su elektrik stansiyası xüsusilə qeyd edim ki, yaşıl enerji zonası konsepsiyasına uyğun olaraq ekoloji cəhətdən təmiz enerji istehsal edəcək. Azərbaycanın ümumi enerji sisteminə qoşulan stansiyaya Kəlbəcərdən olduğu kimi baş idarəetmə mərkəzindən də nəzarət və idarəetmə əl çatandır. Suallarımız var. Suallarımızın cavabını isə Qarabağ Regional Elektrik Şəbəkəsi MMC-nin direktoru Mircəlal Hüseynov cavablandıracaq. Hoş gördük sizi Mircəlal müəllim. Çox sağ olun. Mircəlal müəllim, qeyd etdiyim kimi artıq bu stansiya tək Kəlbəcər yox, bir çox əraziləri əhatə edəcək. Hansılardır? Zəhmət olmasa buyurun. Deməli, hal-hazırda durduğumuz yer Kəlbəcər 1 kiçik su elektrik stansiyasıdır. Deməli, bildiyiniz kimi bu ermənilər bu stansiyanı vəhşicəsinə dağıtmışdılar. Bunun bütün hidrotexniki qurğularını, bütün elektrik avadanlıqlarını, maşın zalını demək olar ki, bərbat vəziyyətə salmışlar. Və Azərenerji Açıq Səhmdar Cəmiyyəti tərəfindən 2021-ci ildə Kəlbəcər 1 kiçik su elektrik stansiyasının bərpasına başlanıldı. Və indi hal-hazırda gördüyünüz kimi Kəlbəcər 1 kiçik su elektrik stansiyası artıq istismara verilmişdir və istehsal olunan enerjini hal-hazırda 110 kV xətti birbaşa transfer edir və burada qoyulan, quraşdırılan avadanlıqların hamısı müasir standartlara uyğun avadanlıqlardır. Stansiya, deməli, SCADA dispetcher idarə etmə sisteminə tam inteqrasiya olunmuşdur və mərkəzdən birbaşa idarə olunur. Bütün rejim parametrləridir, hər hansı bir dəyişikliklərdir, bunların hamısı mərkəzləşmiş qaydada dispetcher idarə etmə sistemi tərəfindən görülür və idarə olunur. Mircəlal müəllim, ölkə başçımız regionlara, xüsusən də işğaldan azad olmuş ərazilərə mütəmadi səfərlər edir və bu kimi obyektlərin açılışında iştirak edir. Məqsəd isə böyük qayıdışın tez bir zamanda reallaşmasıdır. Gələcəkdə bu stansiyanın elektrik yükü nə qədər təminat verir, yəni yük baxımından? Yəni yük baxımından bu stansiyanın gücü 4,4 MW-dır. Yəni belə götürək, bu stansiyada istehsal olunan enerji hal-hazırda biz Kəlbəcər rayonunu götürsək, bilirsiniz də biz keçən il 110 kV Kəlbəcər yarım stansiyasının deməli istismara verildi və bura 2 ədəd 110 kV Daşkəsəndən deməli 75 km məsafədə deməli 3200 hündürlükdən elektrik verilişi xətti çəkildi çox böyük çətinliklərlə və Kəlbəcər rayonunun hal-hazırki mövcud vəziyyətdəki yükünü nəzərə alsaq 1-2 MW arasında dəyişir yük. Burada da əsas tikinti obyektləridir və eyni zamanda hərbi hissələrdir. İndi gələcəkdə Kəlbəcərin tutaq ki, hər hansı bir infrastruktur layihələr formalaşacaq, tutaq ki, əhalinin köçürülməsi bu tələbat yükünə uyğun olaraq tənzimlənəcək və eyni zamanda biz hesab etməyək ki, bu stansiyalar imenini Kəlbəcər üçün. Xeyr, bu stansiyalar deməli yaşıl enerji konsepsiyası çərçivəsində deməli həm ekoloji baxımından çox böyük əhəmiyyəti vardır və bu stansiyaların istehsal elədiyi elektrik enerjisi birbaşa Azərbaycan enerji sistemini ötürüdür. Birbaşa Azərbaycan enerji sistemini ötürüdür. Çox sağ olun, suallarınızı ətraflı cavab verdiyiniz üçün minnətdarıq. Bəli, suallarımıza da Qarabağ Regional Elektrik Şəbəkə MMC-nin direktoru Mircəlal Hüseynov ətraflı olaraq cavab verdi. Təbii ki, bizim Kəlbəcər 1 kiçik su elektrik yarım stansiyasından sonra digər məntəqələrə də gedəcəyimiz planlaşdırılır. Belə ki, Laçın Beynəlxalq Hava Limanı, Həkərçay su anbarı, Lənkəran-Laçın yolu səfər edəcəyimiz yerlər sırasındadır. Saladığımız yerlərə xəbərlərin müxtəlif buraxılışlarında xəbərlər formasını çatdırmağa çalışacağıq. Hazırda isə bizim çatdıracaqlarımız bu qədər. Söz isə yenidən sizdədir.